Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Sözüm kimədir? Sözüm immuniteti zəif olan insanlaradır. Bəli, immuniteti zəif olan insanlar. Yaxın oturun, düz eşitdiniz. Sözüm sizədir. Bu cür soyuq havada, qış fəslində, əgər immunitetiniz zəifliyibsə və yaxud da immunitetiniz zəifdirsə, baxın, iki gündür mənim ürəyim bulanır. Orqanizm mənə deyir ki, Tahirə, sənin immunitetin zəifləyib. Neyin edirəm? Səhər duran kimi ilıq su içirəm, bir çay qaşığı bal tökdüm suyun içinə, bir çay qaşığı da limon suyu tökdüm və içdim oturduğum yerdə. Daha sonra heç bir yemək yemirsiniz. Bəzi insanlar, məsələn, bizdə həmişə evdə kimsə xəstələnəndə mamam umaç bişirirdi. Nəsə belə bir unlu bir sup kimi bir şeydi. İçinə naneli umaç və yaxud da qiştikanlı umaç. Qərb zonasında dilal deyirlər, qaşxəngəli deyirlər, əriştəli sup deyirlər. Belə bir şeylər. Amma dostlar, mən sizə deyim ki, Katsuzu Nishinin üsulunu oxuyandan sonra bu üsulu öz üzərimdə tətbiq etmişəm illərdir. Və bu dəfə də soyuq dəyəndə ac qalmağı düşündüm. Aclıq bütün xəstəliklərin dərmanıdır. Bəli, düz eşitdiniz. Aclıq bütün xəstəliklərin dərmanıdır. İstər miqrendən tutmuş revmatizmaya qədər, ürək xəstəliyinə qədər, ağır xəstəliklərə qədər. Aclıq bütün xəstəliklərin dərmanıdır. Amma necə? Dostlar, bol su içəcəksiniz. Mən də səhər-səhər duran kimi gördüm ürəyim bulanır, mənə soyuq olub, su içdim. Daha sonra 3-4 xörək qaşığı balın içinə bir ədəd qabıqlı, yudum əvvəlcə limonu, sildim. Sonra qabıqlı limonu doğradım xırda-xırda balın içinə və biraz qarışdırdım, suyu çıxdı. Onu yedim. Bəli, onu bütün bir acılı qabıqlı limonu yedim. Və bu sizin immunitetinizi yavaş-yavaş qaldırmağa başlayacaq. Gün boyu çörək yemeyin, gün boyu heç bir yemək yemeyin. İstər uşaq, istər böyük, istər yaşlı, kim olursa olsun, əgər immuniteti zəifləyibsə, soyuq dəyməsi varsa, çalışın dostlar, yalnız çiğ su içəsiz, limonlu, ballı su içəsiz. Gün boyu limonlu, ballı su içirəm və ballı limon yeyirəm, qabıqlı. Bir gün öncə də bu cür etdim. Dünəndə bu cür etmişəm, bugün də bu cür edirəm. Və sizin çox gözəl immun sisteminiz, onsuz da dostlar, orqanizmə soyuq dəydikdə, orqanizmə virus daxil olduqda, necə deyirlər, bizim orqanlarımız, bizim hüceyrələrimiz, bizim orqanizmamız ayağa qalxır, səfərbərlik elan edir və o virusu öldürməyə başlayır, o virusu dəf etməyə başlayır. Ona görə də siz o mədənizi çalışın, boş qoyun ki, mədə işini görə bilsin. Orqanizm bilmir, daxil olan virusu öldürsün, yoxsa bizim ağır-ağır yeməklər yediyimiz və yaxud da yediyimiz yeməkləri həzm etsin. Ona görə də çalışın ki, virus orqanizmə daxil olduqda, sizə soyuq dəydikdə, belə kobud desəm, sizə soyuq dəydikdə, xəstələndikdə ac qalasız. Aclıq bütün xəstəliklərin dərmanıdır. Bunu unutmayın. Bunu Katsuzu Nishi sistemində mən oxuyanda ilk dəfə yadıma babam düşdü. Mənim babam təxminən 98-99 yaşlarında rəhmətə gedibdi. Həmin insan 85 yaşına qədər oruç tutub. Bəlkə də ondan da çox yaşlara oruç tutdu. O bu oruc, bir aylıq oruc doğrudan da insanın, hə, bir də ki, oğlum deyim ki, dostlar, oruç tutan insanlar axşam çox yeyir. Mənim yadımdadır ki, babam heç bir zaman yeməkləri qatmazdı. Axşam çox yeməzdi. Bir yemək sulu yeyərdi, bir yemək də ondan bir yarım saat sonra da quru yeyərdi. Baxın dostlar, bu şeylər doğrudan da aclıq terapiyasıdır, ac qalma prosesləridir, su terapiyasıdır. Doğrudan da bu sistem var və insanlar öz üzərinə tətbiq etdikcə onun faydalarını da görməkdədir. Mən də dostlar, düşünürəm ki, orqanizmam özün bərpa edənə qədər
özün sağaldığına qədər, ayaqda tutana qədər yemək yeməyəcəm. Ancaq, təbii ki də, hə, tutalım ki, deyə bilərsiniz ki, bəs mənim ürəyim mədəm sıyrılır, hə, mədəsi sıyrılan greyfurt şirəsi içə bilər, portağal şirəsi içə bilər, narın içinə bal töküb içə bilərsiniz, qoz, fındıq, yüngül belə təbii qidalar yesəniz daha yaxşı olar. Daha tez ayağa qalxarsınız və immunitetiniz möhkəm olar. Gələn dəfəki rastlaşdığınız viruslara qarşı daha dözümlü olarsınız, daha möhkəm olarsınız. Bax, bu qədər dostlar. Əgər videomdan yararlana bilirsinizsə, bugünlərim Xumar xanımdan rastlaşmışam. Xamralı çörəyini almağa gəlmişdi. Deyir Tayra xan, o qədər bizə pozitiv enerji ötürürsünüz ki, o qədər gözəl izah edirsiniz ki, sizin videonuza baxandan sonra özümü sizin evinizdə hiss edirəm. Elə bilirəm ki, siz də məni qoruyursunuz. Ona görə də dərhal deyir, gətirib siz dediklərinizi edirəm və faydasını da görürəm. Baxın dostlar, əzizlərim, siz də çalışın, dediyim reseplərdən faydalanasınız, tətbiq edin. İnşallah ki, siz də faydasını görərsiniz. Hələlik, sağlam qalın, özünüzü soyuğa verməyin. Sağ olun.